hizazlar için yorulmadan ezimle içindeki musikini kalbindeki melodiyaları sadece olarak insanlara çattırmak isteyen, sadece olarak insanlara ötürmek isteyen sade bir Azerbaycanlının hayallarının gerçekleşmesidir. En gür, en mühteşem alkışlarınızı. Bizim azizimiz Nadir Barol, bizim değerlimiz Nur Hanım. Şov yaradan bir insandı. Benim kızım dedi ki intelektüel şov. Ve bundan artık bana gelir seviye olabilmez. Öhdəsindən çox yaxşı gəldi. Oy, süper konsert, süper. Aferin Murat, aferin. Mən elə bu uğurlara çox sevinirəm və inanırdım. Təbrik eləyirəm, daha böyük uğurlar arz eləyirəm. Mühteşəmi, mühteşəm. Həm musiqi tərəfdən, həm düşüncə tərəfdən, həm ağılla, həm ürəklə, həm nə bilim canla, ruhən, hər tərəfli, hər tərəfli Murad Arifə əhsən. Murad Arifə əhsən, mən zövq aldım. Sizin vaxtınızı teşekkür ederim. Ve elbette ki, informasiya desteği için Baku WS, Baku TV başta dostum Orhan Mehmet'e olmalı. Çok teşekkürler, bildirim. Çok mühteşem konsert idi. Düşünürüm ki, bir vətəndaş kimi mən fəxr edirəm ki, belə bir gənclər var və Azərbaycanda həm özlərində çalışan, özlərində sıfırdan bütün bəstələrinin üzərində yaradan və nəticə itibarilə möhtəşəm konsertlə bu tamaşaçıları sevindirən Murad Arif, bir daha təşəkkür edirəm belə möhtəşəm konsertə görə. Mən hal-hazırda söz tapa bilmirəm. Mən niyə bugünə kimi bunu etmirdim? Mən niyə bunu cəmi bir gün elədim? O qədər özümü qınıyıram müəyyən məsələlərdə. Siz gördünüz necə yüzlərlə insan repertuarın yarısından çoxunu əzbər oxudu da. Yəni
canımsız. Teşekkür ederim, var olun. Yani bu ne bileyim, bu Allah'ın lütfüdür, bu saadettir, bu hoşbəxtlikdir, bu anamın dualarıdır, bu alemin desteğidir. Mən bunlar öyle böyle değil. Mən bunlar için ne kadar teşekkür etsem azdır. Çok sağ olun, çok sağ olun. Geldiğiniz için, okuduğunuz için, alkışlarınız için, gülleriniz için, vaxtınız için çok teşekkür ederim. Çok sağ olun.